Əziz dilərim. Oturmuşuq, gözəl, təmiz hava, möhtəşəm evimiz, canlı efirimiz. Bəh, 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 yardımlar gəlir, Erşən qardaşınız da yazır. Görürsünüz, 3000, 5000, 1000 rubullar, Allah bərəkət versin. 94 manat borcumuz qalıbdır. Bax, bu gördüyünüz ümumi dəyəri 65 min manat, buracan xərc çıxdığımız evdən 94 manat borcumuz qalıbdır. Çox gözəl bir möhtəşəm canlı efirimiz gedir. Hal-hazırda 234 nəfər də yayımımızı izləyir. 234 nəfər. Allah sizlə bir yerdə canlımızda olan bütün tamaşaçılarımızı, izləyicilərimizi var eləsin. Sizlər də baxın, vaxtınız, imkanınız olsa gəlin bu möhtəşəm canlı efirimizdə bizimlə birgə olun. Əlinizdən, gülbünüzdən nə keçər Allah yolunda dəstək olarsınız. Siz etdikcə Allah da sizə onun əvəzini verən Allahdır. İnşallah sizlərə qurban olum. Mənim dəyərli böyük ailəm. Allah sizləri həmişə var eləsin. Ömrünüz uzun olsun. Gününüz həmişə gözəl olsun. Heç bir zaman bu həyatda heç bir acı dadmayasınız, yaşamayasınız. Çünki sizlər gözəl insanlarsınız. Sizlər xalqa yardımcı olsun. Bax, belə onkoloji xəstə olan İbat kimi, Maqsud kimi bağlılara kömək edirsiniz. Allah da sizlərə həmişə kömək olacaq. Allah sizləri heç bir zaman qoymaz, darda qalasınız. İnşallah video çəkilişimiz də olacaq. Axşam gözəl bir saatlıq videomuz olacaq. Maqsud çəkib göstərir. Sizlər də baxıb, izləyib, layiq verərsiniz. Sizə qurban olum, özünüzə yaxşı baxın. Allah böyükdür, Allah rəhim sahibidir. İnşallah.